Zəmzəm kəlməsi alçaq səslə danışmaq anlamını verir. Həzrət Məhəmməd belə buyurur: Yer üzərindəki ən xeyirli su zəmzəm suyudur. Ac olanın aclığını, susuz olanın susuzluğunu yox edən möcüzəvi su odur. Əsrlərdir bu müqəddəs sayılan quyudan milyardlarla vedrə su çəkilib, amma qaynağı həmişə sirr olub. Bu yaxınlarda bir neçə dalğıc kamera götürüb zəmzəm quyularından birinə baş vurublar. Nəticədə bu görüntülər yaranıb. Dalğıclar 136 metrə dərinliyə qədər eniblər, amma suyun qaynağına çata bilməyiblər. Bu da o deməkdir ki, zəmzəm quyuları uçsuz-bucaqsızdır. Ərəbistan səhrasının ortasında bu cür keyfiyyətli və təmiz suyun quyudan çıxması, quyunun heç vaxt qurumaması möcüzə deyilmi? Səhrada bir çox su quyusu var. Amma onların suyu ya duzlu, ya da həddindən artıq minerallıdır. Zəmzəm suyu isə təmiz və insan orqanizmi üçün çox faydalıdır. Ümumdünya Səhiyyə Təşkilatının araşdırmaları da zəmzəm suyunun insan üçün ən xeyirli su olduğunu təsdiqləyiblər. Yaponiya və Almanya alimləri də bu fikirdədir. Deyilənə görə zəmzəm suyu azan oxunduqda ağarır, zəng səsi gəldikdə qaralır. Yapon alimi Masaru Emoto zəmzəm kristallarını mikroskop altında incələyib. O, deyir ki, suyun kristalları səs tezliklərinə görə dəyişir. Alimin zəmzəm suyu haqqında yazdığı kitab bestsellərə çevrilib. Emoto onu da vurğuluyur ki, zəmzəm suyu ətrafında baş verənləri və səsləri yaddaşına yazır. Buna görə də bu su kimyəvi tərkibinə görə dünyadakı bütün elementlərdən üstündür. Başqa bir alman alimi isə zəmzəm suyunun əsl zəhərdən qoruyucu olduğunu deyib. O, açıqlayıb ki, bir damla zəmzəm suyuna 100 damla adi su qatdım. Gördüm ki, suyun hamısı zəmzəmə çevrildi. Zəmzəmdə elə bir enerji var ki, başqasını dəyişdirir, amma özü dəyişmir. Amerikada həyata keçirilən bir testdə isə məlum olub ki, zəmzəm tərkibində bakteriya olmayan tək sudur. Avropa alimləri zəmzəmin mikroblu xəstəliklərə şəfa olduğuna əmindilər. Onlar zəmzəmin digər sulara nisbətən daha az kükürdlü olduğunu, bununla yanaşı insan üçün bəsləyici roluna malik olduğunu deyirlər. Zəmzəm insan orqanizmindən sidik yolu ilə deyil, tər vasitəsilə çıxır. Qaynağı sirr olsa da,